Salam hörmətli izləyicilər. Bu videoda sizə Arenda Az saytında elan yerləşdirmək qaydasını izah edəcəyik. Əvvəlcə elan yerləşdir bölməsini seçirik və qarşımıza ilk olaraq elan növünü seçmək tələb olunur. Elan növünü üzərinə tıkladıqda qarşımıza 3 seçim çıxır. Bunlar gördüyümüz kimi satılır, kiraya aylıq və kiraya günlükdür. Biz misal üçün satılır seçirik. Sonraki bənddə əmlak növünü qeyd etməliyik. Nəzərinizə çatdıraq ki, əmlak növləri bir neçə yerə bölünür. Bunlar harici əmlak, yeni tikili, köhnə tikili, həyət evi və digərləridir. Bunu da qeyd etmək lazımdır ki, istifadəçilərimiz bəzən yeni və köhnə tikili seçimlərində yanlışlığa yol verirlər. Köhnə tikili və ya yeni tikili dedikdə yalnız bina evi nəzərdə tutulur. Həyət evləri nə zaman tikilməsindən asılı olmayaraq həyət evi kimi qeyd edilir. Biz nümunə üçün köhnə tikili seçirik. Növbəti mərhələdə şəhəri qeyd etmək lazımdır. Bu mərhələdə gördüyünüz kimi Bakı şəhəri qeyd olunmuş olur. Lakin, əgər eviniz Bakı şəhərində deyilsə, onun aid olduğu şəhər və rayonları qeyd etmək olar. Əgər eviniz Bakı şəhərinə yerləşirsə, evinizin yerləşdiyi rayonu qeyd edirik. Məsələn, biz Nəsimi rayonu və ona aid olan məntəqəni növbəti bənddə seçirik. Gördüyünüz kimi, ulduz işarəli xanalar vacib xanalardır. Məntəqə kateqoriyası qarşısında ulduz olmadığından məntəqənin seçilməsi vacib deyil. Növbəti bənddə metrolar qeyd olunmuşdu. Bu, müvafiq olaraq satmaq istədiyimiz və kiraya vermək istədiyimiz mənzilə ən yaxın metronu seçə bilərik. Misal olaraq, 20 yanvar metrosu seçilir. Ünvan kateqoriyası ulduzla qeyd olunduğu üçün mütləq ünvan yazılmalıdır. Ünvanda mənzilin əsas ünvanı və ya mənzilin yaxın olduğu ərazini qeyd edə bilərik. Sonra isə satmaq istədiyimiz və ya kiraya vermək istədiyimiz mənzilimizin köhnə tikiliyə aid olan proyekt seçimini edirik. Gördüyünüz kimi, bütün proyektlər qeyd olunub. Ulduzla işarə olmadığı üçün proyekt seçimi vacib deyil və biz seçmirik. Növbəti mərhələdə binanın mərtəbəsini, yerləşmə mərtəbəsini, otaq sayını və sahəsini qeyd edirik. Daha sonra əmlakın sənəd növünü qeyd edirik. Gördüyünüz kimi, burada müxtəlif seçimlər vardı. Burada bir misal olaraq kupça seçirik. Satış növü ulduzla işarə olunmadığı üçün seçilməyə bilər. Əgər siz barter kredit və yaxud digər üsulla evinizi satmaq istəyirsinizsə, satış növündə uyğun olanı qeyd edirsiniz. Nağd satış olduqda qeyd etməyinizə ehtiyac yoxdur. Elan mətni olan hissədə elan haqqında məlumatları yazırıq. Biz burada mənzilin göstəricilərini qeyd edə və ya mənzil barədə lazımlı məlumatlarını əlavə edirik. Daha sonra özünüz haqqda məlumatları yazırsınız. Belə ki, əgər vasitəçisinizsə vasitəçi, ev sahibisinizsə ev sahibi olduğunuzu qeyd etməlisiniz. Növbəti mərhələdə nömrənizi əlavə edirsiniz. Biz burada göründüyü kimi nömrə sayını da artıra bilərik. WhatsApp işarəsini basaraq nömrədə WhatsApp olduğunu seçirsiniz. E-mail-ı qeyd etdikdən sonra şəkilləri daxil edin düyməsinə basaraq şəkilləri əlavə edirik. Şəkil sayı minimum 3 ədəd olmalıdır. Nəzərinizə çatdıraq ki, yerləşdirdiyimiz elandakı şəkillər screen, loqalı və eyni şəklin təkrarı olmamalıdır. Əks halda elanınız dərc olunmayacaq. Sonda təsdiq düyməsini basırıq. Gördüyünüz kimi, bu hissədə elanın kodunu görürük və əməkdaşlarımız elanı yoxladıqdan sonra elan sayta yerləşdirilmiş olur.